Formula 1, İslam oyunları, Avrupa oyunları, eyni zamanda Şahmat Olimpiyadası ve diğer müteber yarışların Azerbaycan'a getirilmesinde hem teşkilatçı hem de çok önemli adımlara imza atan Azad Rahimov. 30 Aprel saat 22.45'te Amerika'da maceralı kazananların birinde dünyasını değişti. Çok efsuslar olsun. Ama biz bugün Azad Rahimov'a bir program hesedirik. Azad Rahimov'u anma programı. İki değerli dostum bugün burada da. Her birine derin teşekkürümü bildiririm. Bizim programda iştirak edirlər. Gənclər və İdman Nazirliyi Mətbuat Xidməti rəhbəri Səmaya Məmmədova. Salam Səmaya xanım. Hər vaxtınız xeyir olsun. Peşəkar jurnalist, qələmi çox iti olan Mehman Rəsulov. Hoş gördük. Hoş gördük yanlar. Çox əfsuslar olsun ki, iki dəyərli dostumla bu barədə gəmgin notlara köklənib bir proqram edirik. Çox əfsuslar olsun ki, biz Azad Rəhimov itirdik. Giriş olaraq, Səmaya xanım, 30 aprel akşam radələrində gələn xəbər bütün Azərbaycanı, idman ictimaiyyətini, hətta məndə olan məlumatlardan bir çox ölkələrin idman nazirlikləri və adiyyatı qurumlardan da mesajlar gəldi, baş sağlığı mesajları. Giriş olaraq nələr söyləyə bilərsin? Valla Anar, üstündən artıq 10 gündən çox vaxt keçib, mən tam səmimi sizə deyim, toparlana bilmirəm. Yəni, məni doğmalarım, ailə üzvlərim çox deyirlər ki, toparlan da, Azad müəllim də səni belə görmək istəməzdi. Hətta o gün Azad müəllimin oğlu Ariflə danışanda, mən ağlayıram telefonda, o məni sakitləşdirir. Deyir, atam sənə nə deyərdi? Deyirəm, atam mənə deyərdi ki, başın xarab olub, bəsdi, qutar. Yəni, o heç vaxt istəməzdi ki, mən sadəcə toparlana bilmirəm. Bilirsiniz, insan var ki, üzr istəyirəm bütün dinləyicilərdən də, insan var dost itirir. İnsan var qardaş itirir. İnsan var mənəvi atasını itirir. Mən üçün də birdən itirmişəm. Və ona görə çox çətindir. Mən bilirdim Azad müəllimin vəziyyəti ağırdı. Əslində, o ora müayinəyə getmişdi. Mən xatırlayıram, dekabrın əvvəlləri idi haradasa. Ona mən bütün yazışmaları saxlamışam. 2017-dən haradasa olan bütün yazışmaları saxlamışam. Arada otururam, oxuyuram hamısını bir-bir. Azad müəllim ora gedəndə demişdi, mən müayinəyə gedirəm, amma ola bilər biraz uzansın. Və deməli, mənə, bizdə də Azad müəllimə belə bir zarafat var idi. Arada olurdu ki, məsələn, Azad müəllimə mən deyirdim ki, Azad müəllimə elə sizi görmək istəyirəm. Bir məsələ var, telefon söhbəti deyil, nə üz-üzə oturub qəşəng danışardı. O demişim, mənə yazırdı ki, dur gəl. Mən də yazırdım, o bilirdi mənə, mən də yazırdım hara. Deyirdi az, get kəlləbat yatsan, başın xarab olubur. Çox pozitiv insan. Çox, çox pozitiv insan idi. O qədər həyat eşqi var idi ki onda. Və mən də ona yazdım, Azad müəllim, əqiqətən bir neçə məsələ var idi. Mən də onu heç kimlə bölüşə bilməzdim də, yəni kim mənə nə məsləhət verir, versin, mənim üçün onun əhəmiyyəti yox idi. Mənə Azad müəllimin məsləhəti lazım idi. Dedim, Azad müəllim, məsləhətiniz lazımdır, elə danışmaq istəyirəm sizlə. Dedi, dur, gəl. Dedim, ara gəlim. Bir də baxdım, mənə Amerikada xəstəxananın şəklini göndərdi. Dedim, Azad müəllim, bu nədir? Belə şey oldum. O da bilir ki, mən o dəqiqə kövrəlirəm. Dedim, Azad müəllim, qurban olun, nə olub, mənə düzünü deyin. Dedi, ay, qız, sakitləş, check-up'a gəlmişəm. Yoxlanım, yaxşı olacaq. Arada danışırdıq. Hətta mən bir məsələ var idi. Şəxsi məsələ idi, o bilirdi onu. Belə-elə ürəyim dolmuşdu, yazdım ona ki, Azad müəllim, elə istəyirəm burada olasınız, mən sizlə bölüşəm də, çox ehtiyacım var. Qayıtı narahat olma, gözdə gələcəm. Axırdan axır, amma mesajlarında nəsə pozitivlik yox idi. Hiss edirdim mən ondan. Çox yazırdım ki, Azad müəllim, dualarım sizinlədir. Azad müəllim, siz mənim dualarımdasınız. Nəsə hiss edirdim, pozitivlik yox idi. Son dönəmlərdə nə oldusa son 2-3 gündə oldu. Çünki yaxın dostlarından, ailə dostlarından birinin uşağı məni yığdı.
Dedi ki, Səmaya, Azad müəllimin yoldaşına, nə oğluna, heç kimə zəh çatmır. Bilmirsən nə olub? Dedim, yo, bilmirəm, nə olub ki? Üç gün bundan əvvəl Azad müəllimlə danışmışam, yazmışdı ki, normal. Dedi, nəsə zəh çatmır. Sonra bir tanış var, o məni yığdı. Dedi, Səmaya, mən sənə bir şey deyim, amma yəni, mən bilirəm ki, sən həssassan, mən bilirəm ki, sən Azad müəllimə çox bağlısan. Amma yəni hazır ol, vəziyyəti pisləşib. Mən dedim, ola bilməz. Axı, mən ona bir iki gün bundan əvvəl danışmışam. Özdəki onun daxili əmrlə onu intiqam müəllimə əvəz edirdi. Və daxili əmrin də vaxtı 5-i bitirdi, azıb mənim 6-sı işə çıxmalı idi. Hamımız onu 6-sı işdə gözləyirdik. Dedim, nətər yəni azıb müəllim gəlir, axı, azıb mənim 6-sı işdə olmalıdır. Dedi, yox, böyük ehtimal bu həftə vəziyyət başqa cür olacaq. Bu həftənin sonu, bu gedişdən onu özünü gətirəcəklər. Mən düzü inanmadım da, çünki biz Azad müəllim o qədər pozitiv insanı idi ki, Azad müəllim o qədər güclü insanı idi ki, nə qədər problemlər olmağına baxmayaraq, səhhətində narahatçılıq olsa da onu heç vaxt hiss elətdirmirdi. Və mən həmən o günü, həmən gecəni çox narahat yatdım. Çox narahat, heç elə şey olmamışdı. Mən yuxudan ayıldım və elə bildim ki, çox pis bir yerdəyəm. 30 günü, doğru mu? 30 günü. Yox, yox, yox. Oğlu ilə danışan günü. Belə özüm şey oldum, üzr istəyirəm, yataqdan da durmaq istəmədim ki, duraram birdən zəng gələr, pis bir xəbər eşidərəm. Təzədən yatdım. Ki, qoy yatım, heç nə olmasın da. Elə bir nəyəsə hazırlaşırdım. Yuxudan durdum, gördüm, ay Allah, telefonuma nə qədər mesaj gəlib, nə qədər zəng gəlib ki, Azad Rəhimov keçinib, Azad Rəhimov keçinib. Mən bilmirəm, bilirsiniz, o xəbərləri yayan kimlər idi, onların məqsədi nə idi, o, nəyəsə, bir sayt var, götürdü onu komaya saldı. Hətta mən o saytın rəhbərinə də dedim ki, Azad müəllim, bu dünyadan səndən incik köçdüm. Nədir, nədir, sən özünə bir reyting elədin? Ayıbdır. Vallahi ayıbdır. Ayıbdır. Amma Azad müəllim səndən incik köçdü. Azad müəllim mənə yazdı ki, onu komaya salanda mənə yazdı ki, bir dənə cümlə yazdı ki, həmişə mətbuatı mənim yanımda müdafiə edirdi. Budur səni müdafiə elədiyim mətbuat. Mən diri-diri ola məni komaya saldılar. Yəni, o xəbərlər ona çox pis təsir edirdi. Və bu xəbər ki, ölüb, dünyasını dəyişib, mən əqiqətən çox pis oldum və oğlunu yığdım, Arifi yığdım. Arif o dəqiqə cavab verdi. Dedim, Arif, nə olub? Dedi, Samayla, mən də səni yığacaqdım. Bəs papan vəziyyəti pisdir. Böyük ehtimal həkim deyib, maksimum 1-2 günə, yəni qalmayacaq. Mən çox pis ağladım, dedi, Samay, sakitləş, çünki sən bu dönəmlərdə çox güclü olmalısan. Nə qədər mətbuat səni yıxsa, hamısına de ki, vəziyyəti ağırdır. Nə olsa, dedi, hər hansı bir dəyişiklik olsa, mən özüm sənin əlaqə quracam. Yəni, mən heç vaxtda heç kimə pisliyi arzulamamışam. Arzulamaram da. Allah hamımızı yaradıb. Azad müəllimin gözəl bir sözü var idi. Biz qəbulların birindən çıxanda bir neçə insan ona yaxınlaşdı. Biri işə görə təşəkkür elədi. Biri uşağının müalicəsinə görə təşəkkür elədi. Elə başı ilə belə, əlində belə bir şey elədi, getdi. Yəməkdaşlardan biri qayıt Azad müəllim çox xeyr-xaqsızı belə çöndü, dedi ki, nə bacarırsınız eləyin? Nə bacarırsınız eləyin də? Vacib deyil ki, pul verəsən. Adamın əlindən tut, yol keçirdi. Amma yaxşılıq eləyin. Həmişə yaxşılıq eləyin və mən həmişə mənim ümumiyyətlə genimdə də vardı. Ailəmdən də elə gəlir. Valideynlərimdə də elə görmüşəm ki, biz heç vaxtı mənim valideynlərim kiməsə pisliyi arzulamayıb. Kiməsə pis olmayıb. Mən də onu heç vaxt özümə yaraşdırmamışam. Amma bu dönəmlərdə insanın o səhhəti ilə, insanın həyatı ilə oynayan o media nümayəndələri bilmirəm, bəlkə də onlar üçün bugün o ən şey adi görünür, onlar üçün o reyting idi, onlar üçün o pul qazanmaq üçün qəşək gəlir yeri idi. Amma mən bir şey bilirəm ki, Allah hər şeyi görən və biləndir. Doğru. Və insanın həyatı ilə oynamaq olmaz. Nə boyda pul verirlər, versinlər, nə boyda sifariş verirlər, versinlər, nə boyda nə olur olsun. Çünki onun yaxınları var, onun doğmaları var.
ve bir şey düşünmek lazımdı ki bu şekilde de olmasa başka şekilde hayat varlanır bazen özümüze kaydır. Yaxşısıyla da özümüze kaydır. Pisiyle de özümüze kaydır. Hayat bumerangdır. Ama kaydır. Ve ben 5. gün gece aslında ürek deyir ki yaxşı olacak. Beyin soyuqda, beyin deyir hazır ol. Ben o gece çok dua ederdim. Hatta Arif'e de yazdım ki Arif, ben bu gece bütün dualarımı Azaz müəllimə həsr edəcəm, ancaq onun üçün dua edəcəm. Heç üstündən 20 dəqiqə keçməmişdi. Arif mənə yazdı ki, Samay, papa dayı bizlə deyil. Yəni, mən həyatımda ilk dəfə idi ki, bilmirəm də, yəni o hissləri mən həqiqətən ifadə edəyəm. Mən elə bildim ki, əlimini buraxdılar, düşdüm boşluğa. Bilmirim neyse. Ramazan ayında dünyasını değişti Azad Rahimov. Mehman Resulov, sizin fikirleriniz ne? Ümumiyyətlə ilk dəfədir ki, canlı efirdə, televiziyada, istər radioda hansısa nazir haqqında ya sağlığında ya dünyasını değişəndən sonra nəsə deyirəm. Belə bir təcrübəm yoxdur. Amma mən Azad Rəhimovla bağlı daha çox insanı necə tanımışam, ondan bağlı danışacağım. Çünki nedirəm, rəsmi tərəflərdir, o vəzifədir filan da, o insanın əyinlə bu dünyada geyindən geyimdir, sonra da nə olmur. Azad Rəhimovla bir dəfə Səmayan yadında olar. Bizim institutanda Səmaya dedim ki, Səmaya, mənə imkan yarat, onunla bir dəfə oturum söhbət edeyim. Prost elə bir sadəcə söhbət istəyirəm. Çünki mən o insan xarakterizə maraqlıdır. Qoy idmanımız haqqında, jurnalistlər haqqında, ümumiyyətlə hər şey haqqında danışaq. Amma da müsahibə yox, yəni rəsmi bir şey yox. Nə düşünür desin? Niyə? Çünki mən onun materialda da qeyd eləmişdim. Cüda özü dünya çempionatı bitəndən sonra bir digər bir tədbir idi. Formula 1 ilə bağlı bir tədbir idi. Otellərin birində yaxınlaşdıq, müsahibəni aldıq, hamımız mikrofon tutduq, danışdı. Sonra mikrofonu aşağı saldım, mikrofonsuz belə deyə yaxınlaşdım ona. Sadəcə fikrimi bilmək istəyirəm, Azad müəllim, indi rəsmi tərəf öz yerində. Cüda özü dünya çempionatı nəticəsindən razı qaldınız. Dedi, yox, nədən razı qalacağım ki? Yəni, çox doğrudan komanda zəif çıxış eləmişdi. Bəlkə başqa nazir olsaydı orada, başqa rəsmi şəxs olsaydı, mən niyə yaxınlaşmazdım, ya o danışmazdı. Bilsən, onlar... Azad müəllimdə bir enerji vardı, o onu ötürə bilirdi insana ki, yəni gəl bunu soruş məndən, mən deyəcəm. Adam var ki, iticidir, yəni tələyicidir, ona heç yaxınlaşmırsan. Amma onda o var idi və sən özündə bir inam tapıb yaxınlaşırdın ki, mən məsələn bir dəfə jurnalistlər yığışmışdı, konferans edirlər nazirlikdə. Jurnalistlərdən biri adını çəkmək istəmirəm, çəkmək istəmirəm, məsəb olur ki, elə ünsürlərin jurnalistikamızda olmasını istəmirəm. Yəni, konferansa aidiyyət olmayan bir söz idi. Və mən orada o nazirliyin kollektivinin bir üzvü kimi əslində, jurnalist olaraq bəlkə onu deməyim düzgün deyildi, müdaxilə edirəm ki, bilsən nə var, bizi bura yığmaqda bu nazirin və bu qurumun məqsədi o deyil ki, sən şəxsi mənafə ilə bağlı suallar cavablandırsın. Yəni, o təəssüb keçdiyi ki, biz Azad müəllimin tədbirlərində göstərirdik, onu ona göstərmirdik, yəni nazir olduğu üçün göstərmirdik. Çünki... Yanında da nə qədər sakit edir, özü belə gülə gülə. Sən şey eləmə, çox istəmə, yəni rahat ol. Belə işarə ki, qoy danışsın. Yəni o, həmin o danışan adam, hansı ki düz danışmır, dedi, qoy danışsın. Və o danışan adam o məndən yaxşı tanıyırdı. Kimdir, nədir, nə istəyir. Sadəcə mənə dedi ki, qoy danışsın, qoy fikrini desin. Yəni, o deyəndən sonra mən sakit durdum, yəni, belə deyək də, o tədbirin yiyəsi və ağsaqqalı Azad Rəhimov idi və mən sakit durdum ki, tamam, o söz verdi, qoy danışsın və o fikrini ifadə eləsin. Nə demək istəyirəm, bax, girişdə sən yarışlar sadaladın bu yarışda təşkil. Heç birində o yarışların Azad Rəhimov qabaqda olmayıb, yəni, mənəm olmayıb. Yəni, yarışın sifəti olmayıb. Doğru. Heç birində. Həmişə
onu mən yaxın olanda tribunada tərli görmüşəm, həyəcanını görmüşəm, hətta Minskdə də eyni vəziyyətdə idi. Yəni adam durduğu yerdə həyəcandan tər aparırdı adamı. Hı. Yəni mən onu yaxından Minskdə gördüm, adam o durduğu yerdə həyəcandan tər aparırdı və artıq azar keçdiyi məsələsi idi, hisslənirdi də. Gördün ki, o tribunada artıq nazir deyil. Hı. Tribunada azar keçdi. Tribunada azarkeş olmayan adam bu idmanda da belədir, başqa sahədirlədir. O kreslonu da rahat oturmayacaq, onu da hiss eləməyəcək. Doğru. Mən digər tərəfdən səmaya onu danışmağa bəlkə etik olmaz, bəlkə bir peşəkarlığına yaraşmaz, amma mən bilirəm ki, məsələn, Azad Rəhimov idman nazirliyinin kollektivi üçün necə adamdır, olub. İndi də elə adamdır. Və mən bilirəm ki, o kollektivdə o kimlərə necə insani dəstəklər dəstək verir. Doğru. Yəni bunu mən məsəl səmayə ilə ya digərlə bunu bir neçə mənbədən eşidirdim ki, Azad müəllim bunu elədi, Azad müəllim, və heç təsadüfü deyil ki, anar, Azad müəllimin özünün uzun müddət rəhbər olmasını qoydum bir qara. İdman nazirinin kollektivin özü stabil kollektiv idi. Uzun müddət o kollektiv məsələn dəyişmədi. Orada illərlə insanlar çalışdı, illərlə işlədilər və o nazirliyin qapısından girəndə bürokratik əngəllər yox idi. Rahat şəkildə qapıda səni mühafizəsi qarşılayırdı, rahat yola salırdı və orada istənilən döngədə, istənilən pləkəndə Azad müəllimlə üzləşə bilərdin. Yəni, dağılışın nazir gəlir məsələsi yox. Heç vaxt. Yəni, istənilən halda, istənilən və hətta elə şeyləri sevmədi. Və o sirayət eləmişdi kollektivə. Məsələn, özü elə deyildi deyə səmaya da elə deyildi. Doğru, o da elə doğru, deyildi, doğru. Bu da elə. Yəni, ona görə də, məsələn, səmaya da öz nazirinin belə deyil, təəssüb keçliyini çəkəndə media nümayəncisi olaraq mən görürdüm ki, o öz nazirinin postunu qorumaq deyil dərdi. Doğru, yəni, doğru. Fikri zikri ona həm insanlıq borcudur ki, o qaytarmalı, ona inanır, etibar eləyir, etimad göstərir. Və bu yarışı əgər Azad Rəhimovun adı ilə bağlıdırsa təşkilatçılığı, orada səmaya ona canını, gecəsini deyil. Doğru, doğru. Və unutmayaq ki, burada gənclər və idman naziri məsələsi vardır. Azad müəllim, Azad Rəhimov, onu da qeyd eləmişdim, həm formada getdi, belə deyək, formada ola getdi, yəni idmandan elə sanki idmancı idmandan getdi, sanki dünya çempionu oldu və getdi. Yəni dünya çempionu olursan, pik formada gedirsən, hörmətli gedirsən, yəni idmancıya deyilər, hörmətli doğru, getdi. Doğru. Və gənc getdi, gənclər və idman naziri kimi getdi yekunda və mən bir doğru sözümü təkrar eləmək istəyirəm ki, yəni ilk dəfə idmanın bütün növlərində azlıqda qaldıq. Bir dənə eyni vaxtda. Futbolunda da, basketbolunda da, güləşində də və Azərbaycan bunu artıq biz qəbul eləmişik. Tarixindəki ən az sayda olimpiyadaya bu il gedəcək və onun az sayda qalmasının ən böyük etkisi mənim fikrimcə Azad Rəhimovdur. Çünki əgər bayraqdar, məşəl daşıyan yoxdursa, bilirsiniz, 10 nəfərlik bölüydə də bir bayraqdar olmalıdır. 5 nəfərlikdə olmalıdır. 1000 nəfərlikdə də bir dənə olur. Yəni o bayraqdar yoxdursa, arxadakı bölüyün sayı nə qədər olur olsun, onu daşıyacaq adam. Olacaq, insanlar dəyişir, vəzifəyə təzə insanlar gəlir, təzə insanlar. Doğru. Amma mən həmişə arzu eləmişəm ki, Azərbaycanda bütün sahələrdə sağlam ikən öz işinin xəstəsi lider olsun. O fiziki yoxluğu biz onsuz da itirəndən sonra biləcəyik və Azad Rəhimov da istisna olmadı. İtirəndən sonra reaksiyalarda biz onu gördük. İnsanların, adi insanların reaksiyasını biz gördük ki, biz, yəni Cabir Novruz demiş, kimin sağlığı, kimə sağlığında bəlkə də qiymət verməmişik.
Bugün biz birçok meqamlara aydınlık getirdik. Elə mən bu məsələyi də toxunmaq istəyirəm. Hər zaman gənclərə və idmançılara xüsusi dəstək olan Azad Rahimovun bir çox layihələrdə də öz dəstəyini göstərdiyini bilirik. Bəlkə də bu məsələni bugün efirdə toxunmasaydım daha yaxşı olardı. İşıqlandırmamaq baxımından düşünə bilərsiniz, amma bugün bütün məqamlara aydınlık getirmək üçün Samay xanım, mən yadımdadır ki, bu layihə məkanını dəyişsə də, dalğasını dəyişsə də 7 ildə dinləyicilərinə xidmət göstərir. Bizim bu layihəyə də çox böyük dəstək göstərirdi zamanda Nazir Azad Rahimov. Bunu özünüzü çok güzel hatırlayırsınız. Gençler ve İdman Nazirliği olarak bizim bu layihamız her zaman desteklenirdi. Gençlere desteğinden, idmançılara desteğinden gelin biraz danışaq. Biziz Azad müəllim çok adaletli adamıydı. Yani var ya bile istənilən insandan veriliş hazırlayanda, istənilən insandan ne bileyim sujet hazırlayanda tabii ki onu tanıyan, ona yaxın olan insanlar həmişə xoş sözlər deyirlər də. Amma yetərlidir ki, açıb Azad müəllimlə bağlı yazılan yazıları oxumaq. Yetərlidir ki, dünyanın müxtəlif ölkələrindən gələn gül çərənglərinin üstünü oxumaq. Mənə onu keçən dəfə də dedim, bəzən sual göndərirlər ki, onun məzarı üstündə bir əkril var. Gürcü adıyla, soyadıyla, nə bilim hansı ölkənin adıyla, soyadıyla və yazılıb qardaş, tanımırsan, deyirəm, yox. Bilirsiniz, o qədər hər adama qarşı mərhəməti var idi və ədaləti var idi. Ədaləti var idi. Məsələn, olurdu, elə məqamlar olurdu ki, məsələn, federasiyada şəxsi, belə demək olarsa, maraqlar gəlirdi göz önünə. Kiminsə önə çəkməsi gəlirdi göz önünə. O məsələlə bağlı ona kimsə müraciət edəndə, qəbulda mı olsun və yaxud hansısa bir tədbirdə idmançı yaxınlaşsın, o mütləq o məsələni sona qədər ayırd edirdi. Sona qədər ayırd edirdi. Yəni elə bir məqam olmurdu ki, Azad müəllim desin ki, yox, sona qədər, vay o gündən ki, məsələn, kimsə burada öz mənfəəti xətrinə və bunu ayırt edib tapsın da. Yəni, o dəhşətli bir məqam olurdu, həqiqətən, çünki Azad müəllim... Şiddətli reaksiya gəlirdi. O, Azad müəllimin ümumiyyətlə bir dəfə özü ilə danışanda deyirəm, Azad müəllim, mən sizi dəhşət çox istəyirəm. Amma mən də sizdən dəhşət qorxuram. Deyir, özür istəyirəm, deyir, az niyə dəlisən? Deyirəm, Azad müəllim, siz hirslənəndə mən həqiqətən qaçmağa yer axtarıram. Özə qaça da bilmirəm, de gözün qabağında olur bunu, hara qaçın, bir dəfə qaçmaq istəyirəm, dayan. Deyir, əgər deyir, vicdanın təmizdirsə, niyə qaçırsan? Deyirəm, ondan qorxmuram, deyirəm, başqasının güdazına mən də gedərəm, deyir, yox, mən sənə deyir, heç nə eləmərəm, narahat ol. Yəni, o qədər ədalətli idi, o qədər ədalətli idi və çox yardımsevər idi, deyə bilirsiniz, qeyri-adi bir yardımsevərlik var idi onda. İlahi, insanın nə boyda ürəyi olmalı idi, insanın nə boyda ürəyi olmalı idi ki, tanımadığı bir adama görə dostuna desin nə isə.